Ötən ay Facebookda bir hesab açılıb və sizin hesabınız olduğu bəyan olunur. Bu sizin hesabınızdır mı? Bəli, Facebooka mən gəldim ona görə ki, mən ya, indi müəyyən jurnalistləri çıxmaq şərti ilə, müəyyən qəzetləri çıxmaq şərti ilə, müəyyən saatlər çıxmaq şərti ilə qalanları öz istədiyim verir. Onları necə sərf edir? Bizim bir müəllimimiz vardı, Araz Əlizadənin atası, Mübariz Əlizadə. Universitetdə bizə dərs deyirdi. Zərdüş Əlizadənin atası. Deməli, ona sual verəndə, həm atası dərs edir, həm də anası da dərs edir. Deməli, ona sual verəndə ki, Mübariz müəllim necəsən? Deyirdi, sənə necə sərf edir? Yəni jurnalistə necə sərf eləyirsə, o onu verir. Sən sosial şəbəkələrdə. Sən dediklərin tamamilə ortadan çıxır. Siyavuş bəyəm, sizin o Facebookda istifadə elədiyiniz səhifənin altında mən də maraqlandım. Baxdım səhifənizə, paylaşımlarınızı izlədim. Orada sizin statusunuzun altında Rafiq Kərimli adlı bir istifadəçi belə bir şərh yazıb ki, burada adam birdən qızışır, haqsızlığa qarşı çıxır. Cənab polis də əlini salır adamın cibinə, çıxaranda görür ki, əlində heroindən, triyəkdən nəsə yapışıb. Hərdən qranat filan da olur. Təzəsiz, ehtiyatlı olun. Sizə yazılan bu şərhə münasibətiniz necədir? Mən bütün şərhləri oxuyuram. Şərhləri oxuyuram. Arada söyüş də yazılır. Mən onunla əlaqədar bir yenə şərh qoydum ki, gəlin bunu söyüş meydanına çevirməyək. Tənqid eləmək istəyirsənizə, tənqid eləmək. Və yaxud da ki, hər hansı bir müraciət etmək istəyirsənizə, müraciət eləmək. Amma bu söyüş meydanı olan şey deyil. Bilirsiniz, polis gecə gündüz yatmır. Bizim polisimiz milləti qoyur. İndi dünyaya biz nəzər salaq, götürək ətrafımızda baş verən hadisələri. Azərbaycan stabillik bir adasıdır. Bunu yaradan hüquq, başda cənab prezident olmağına, ali baş komandan, bütün hüquq mühafizə orqanlarıdır. Polis adı gələndə bunun, sən özü düz apar, sən bu polis niyə əl salmalıdır? Bir, mən hər gün gəzirəm. Yani, Azərbaycanda belə hallar olub ki, İnsanlar şikayətlənir ki, onlar sosial şəbəkədə tənqidi post yazdıqlarına görə polis tərəfindən saxlanılıblar, həbs olunublar. Özür istəyirəm. Mən ayaqla gəzirəm hər gün. Bizdə Tarqov deyirlər. Tarqovdan çıxıram bulvara, oradan gedirəm başqa yerlərə. Orada elə oyunlardan çıxırlar ki, birinin ailəsi gedir, birinin qızı gedir, birinin oğlu gedir. Onun yanında telefonda elə söyüşlər söylürlər ki, kimlənsə danışır da bu adam. Bu adam bu ancaq tutulmalıdır, başqa variantı yoxdur. Ya da ki, kimsə bundan gedib dava eləməlidir. Qışqırır. Niyə qışqırırsın, abala? Yoldur, geçkinin yolun. İndi telefonda danışmaq başqa, amma Facebookda tənqidi şərhlər yazmağa görə. O yoxdur. Azərbaycanda istər siyasi məhbus yoxdur. Onunla bağlı ilə yaxşı dediniz, bir sualım olacaqdır. Amma bu əvvəlcə söyüşlə bağlı bayaq qeyd elədiniz ki, siz söyüşlə bağlı yazmışsınız ki, burada müzakirələr aparaq, söyüş üçün bu platformanı istifadə eləməyək. Bəs sizcə nəyə görə hakimiyyət nümayəndələrinə daha çox belə söyüşlər və tənqidlər, təhqirlər sosial şəbəkələrdə tuş gəlir? Müxalifət nümayəndələri və yaxud da tənqidçilər hesab edir ki, bu işə hakimiyyətin özü başlayıb. Bir neçə il əvvəl televiziya kanallarının birində müxalifət liderlərini göstərən kuklalar verilişi var idi. Onlar daim tənqid olunurdu, hakimiyyət yönlü mediyalarda onlar təhqir olunub. İndi də sosial şəbəkələrdə eyni kampaniya ilə hakimiyyət nümayəndələri üzləşdi. Söyüş artıq Azərbaycan mentalitetinə uyğundur, nə Azərbaycanın dəyərlərinə uyğundur. Məsəl üçün, siz necədir? Mən, məsəl üçün, ömrü boyu heç yəsin nə ailə üzvlərinə mübarizəni gərək kişi kimin aparasan, nə ailə üzvlərinə qarışmışam. Kimin oğlu, kimin qızı, nə bilim, nə
falan bezməsin. Bir nəfər dursun desin ki, mənim oğlumun ya və yaxud da mənim ailə üzvümün adını çəkib bu adam. Mən mübarizəni onunla aparım, özbəz aparım. Amma bunlar artıq mübarizəni keçiblər ailələrə. Azərbaycanda ailə müqəddəsdir. Ailəyə toxunmaq olmaz. Bizim ən böyük dəyərimiz elə o ailədir. Ailədir. Ona görə də yəni o istəyir siyasi xadimlər, istəyir digərləri nəyə yazırlar? Məsələn, yazır. Yazırsan düz adamsan. Altından imzanı qoy, deyə mən falan kəsəm. Belə olan hallarda da onlar cəzalanmaqdan qorxurlar da. Hı, sosial şəbəkədə. Məsələn, yox, mən məsələn şəxsən özümdən danışıram və deyim, yaz altında imzanı qoy. Və yaxud da qaçıb gedib Avropada oturub, burada xalqa dərs verirlər ki, durun ayağa, çıxın ortaya, nə bilim, nə. Çıxansan, gəl. O insanların da əksəriyyəti, onlar iddia eləyir ki, Azərbaycanda təziklə üzləşiblər. Onlar məcbur olublar ölkədən çıxmağa. Bax, mən 90-cı ildən azadlıq meydanından başlamış, Qarabağ döyüşlərinə qədər gedən insanam. Afqanistan müharibəsi keçmişəm mən, Qarabağ müharibəsi keçmişəm. Bu insanların heç biri nə siyasi xadimdir, nə həminki müstəqillik uğrunda mübarizə aparıb, nə Qarabağda döyüşüb, nə bir addım atıb, cəmaata ağıl verib dərs verməyə başlayıb. İndi sual olunur, sən neynəmsən götürək ki? Hamı deyir ki, mən hüquq müdafiəçisi. Necə hüquq müdafiə etsin? Kimin hüququ müdafiə eləmişsin? Bax, iki nəfər bizim Qarabağda deməli, tutublar də şeydə, ata-baba vətəninin Kəlbəcərə getmişlər qəbrin ziyarət eləməyə. Məhkəmə birinə ömürlük verib, güya onların məhkəməsi, birinə də 20 il verib. Bir dənə vəkil durub ortaya çıxdı ki, mən onun hüququnu müdafiə edirəm. Hüquq budur. Siyavuş müəllim, axı ora tanınmamış respublikadır. Vəkillər necə tanınmamış respublikanın? Beynəlxalq məhkəmə var. Beynəlxalq məhkəmə. Bunu mən bilən Azərbaycan dövləti bu işləri izləyir. Azərbaycan dövləti bu işi görür. Görür. Amma o söz deyənlərin hamısı. Amma bir dənə varlı nazir, tutalım ki, həbs olunan kimi və yaxud da bir bay müdürü həbs olunan kimi bunlar saç yoldusuna çıxırlar ki, mən onun müdafiəçisi. Siyavuş müəllim, axı onsuz da həbs olunan, əgər kimsə saxlanılırsa, hesab eləyirsə ki, onun hüquqları pozulub, istənilən adam bunun müdafiə eləməlidir də, dövlət də buna verir, vəkillə təmin eləyir dövlət rəsmi olaraq. Amma o insanların mən adını sadalayıram ki, daha çəkmirəm burada. Bunlar bir-birindən da qırğına çıxırlar ki, mən onu müdafiə edəcəm, o deyil, mən onu müdafiə edəcəm. Yəni, belə şeylər qəbul olmur. Kasıbı müdafiə edər, kimsəsizi müdafiə edər, imkansızı müdafiə edər. Bəlkə onun imkanı yoxdur, pul versin. Belə də təşkilatlar var Azərbaycanda. Xeyli təşkilat var ki, onlar siyahı hazırlayırlar, siyahı məhbusların olduğunu iddia edirlər. Onlar hamısı yalandır, saxtadır. Toyuq oğruların gedib valideynindən pul alırlar, salırlar siyahıya. Göndərlər Avropa Şurasına, məsəl üçün. Başqa-başqa təşkilatlara. Elə onunla bağlı bayaq dediniz siyasi məhbus məsələsi. Bəli. Avropa Şurasının Parlament Assambleyasının siyasi məhbuslar üzrə məruzətçisi Sunna Torhidur bugündən ayın 7-sinə qədər Azərbaycanda görüşlər keçirəcək. Bəli. Sizin onunla görüşünüz planlaşdırılıb mı? Mən onunla niyə görüşməliyəm ki? Bunların hamısı bəllidir. Qabaqçadan proqramı yazılıb bunlar. Sən ona nə desən də, o öz yazdığın yazacaq. O öz yazdığın yazacaq. Çünki bu... Hələ görüşməm, siz bilmirsiniz o. Yox, Azərbaycan dövlətinin, inkişafın gözü götürməyən dövlətlər var. Erməni lobbisi var, başqa-başqa dövlətlər var. Bu dövlətlərin heç biri istəmir ki, belə bir dövlət inkişaf eləsin. Tolerantlıq bizdə, multikulturalizm bizdə,
bizdən gəlib öyrənsinlər də dərs çözdü. Bütün beynəlxalq tədbirlər Azərbaycanda keçirdi. İdman yarışları Azərbaycanda keçirdi. Və digər məsələ, bir adamın başından bir dənə də tük düşmür. Bunları narahat edən bu məsələdir. Bir-bir dağda gedirlər, məsələn. O boyda Liviyanı, Suriyanı xaraba qoydular. Siyavuş müəllim, Avropa Şurası niyə? Avropa Şurası əsas onların ölkələrin əksəriyyəti, orada Birləşmiş ölkələrin əksəriyyəti dünyanın aparıcı iqtisadiyyatına malik olan ölkələrdir. O ölkələr... Onlar deyirlər ki, elə olmalıdır ki, bizim dediyimizlə oturub durmalıdır. Məsələn, Azərbaycan nə edir ki, onların dediyi ilə oturub durmur? Azərbaycan onların dediyi ilə, Azərbaycan öz xalqının dediyi ilə oturub durur. Bir də ki, bu gələcək məruzəçi hesabat hazırlam. Yəqin ki, onun səfərinin sonunda hansısa bir hesabat hazırlam. Elə isə belə ki, mənim stolumun üstündədir. Mən əzbər bilirəm, nə hesabat hazırlayacaq zaman. Bu hesabatın nəticələri necə olacaq? Avropa Şurası ilə, Avropa Birliyi ilə Azərbaycan arasında bir saziş üzərində danışıq gedir. O hesabat necə təsir edə bilər həmin saziş? Avropa İttifaqı ilə Azərbaycan çox böyük... Də ən böyük layihələri Azərbaycan həyata keçirdir, bilirsiniz də. Yəni, Avropa Birliyinin üzvü olan dövlətlərdən artıq Azərbaycan deməli, bu addımları atır. 20 milyardlıq layihələr həyata keçirdi Avropa Birliyinin. Avropanın ən böyük layihələri Azərbaycanda həyata keçibdir. Amma görürsən, Avropa Parlamenti Azərbaycan əleyhinə gündə bir şey qəbul edir. Sual olunur. Burada nə olub? Sənə nə aidiyyatı var bu məsələləri? Mən sənin daxili işimə qarışıram, yox. Sən mənim daxili işimə niyə qarışmalısın? Siyahşı Məmaka Azərbaycan Avropa Şurasına üzv olanda öhdəlik götürmüşdü ki, insan hüquqları... Hamısı həll olundu. Bu məsələlər hamısı öz həllini tapdı. Hətta, məsələn, Əlikirəm Hümbətov götürək, Ermənistana gedir, bilirsiniz də, oradan Azərbaycan əleyhinə bəyanatlar verir. Hətta bu adamı Azərbaycan azad elədi. Hansı ki, separatizmlə məşğul. Amma hazırda həbsdə olan hüquq müdafiəçiləri, Azərbaycanda jurnalistlər var, yəni belə iddia edirlər və bu gələn məruzəçinin siyasında 100-dən çox adamın adı... Elədir. Onlar hamısı o pul alan adamların, əvvəl bundan Leyla Yunus məşğuludu Azərbaycanda. Bir-bir valideynlərindən gedirdi, pul alırdı, sonra adını salırdı siyahıya, göndərdi Avropa Şurasına. İndi hər halda bizim imkanımız yoxdur Leyla Yunusdan bu barədə. Məsəl üçün, mən əzbər bilirim də, indi 30 ildir siyasətdəyəm, mən indi danışmıram ki. Aparıb salırdı ora. Azərbaycanda bir adam, məsələn, böyük jurnalistdir. Sual verir ki, sən jurnalistikanı qutarmısan, jurnalist oxumusun, ümumiyyətlə, sənin təhsilin varmı? Yox, gələn kimin başlayır kimizə təqqir eləmək, kimizə söymək ki, bu məşhurlaşsın, bundan məşhurlaşsın. Oğudu verir məhkəməyə, məsələn, həll edir. Azərbaycanda yəni, siyasi baxışlarına görə, fəaliyyətinə görə heç kəs həbs olunmuyor. Heç kəs həbs olunmuyor. Elə mövzu jurnalistlərdən düşmüşkən, başqa bir məsələni də soruşum sizdən. Bu günlərdə kütləvi informasiya vasitələrinə Dövlət Dəstəyi Fondunun icraçı direktoru Vüqar Səfərli bəyan elədi ki, jurnalistlərə verilən evlər xidməti ev kimidir. Bu evlər jurnalistlərə hədiyə kimi verilib, yoxsa bu həqiqətən xidməti evdir, hansısa xidmətlərin qarşıdır? Tamamilə o səhv bir mövzudur. Onlar hamısı cənab prezident. Vəsait ayrılıb, tikilib, verilib, özdə orada fərq yoxdur. Azadlıq qəzətində nümayəndəsi orada növ alıb. Yeni müsavatınki də alıb, səs qəzətinki də alıb, yeni Azərbaycan. O, onların haqqıdır. Bəs əgər belə haqlarıdırsa, 2017-ci ildən verilən bu mənzillərə niyə bu günə qədər sənəd ala bilmirlər onları? Bu yaxınlarda eşidəcəksiniz.
Cənab prezident hədiyə elədiyi şeyi heç kəsin haqqı çatmaz ki, heç kəsin haqqı çatmaz. Ki, ona hansısa qərar versin. Bu tikilib insanlar, üçüncü binada tikilir də, görmüşsünüz yəqin ki. Üçüncü binada olacaq. Bu cənab prezidentin jurnalistlərə verdiyi evlərdir. Bunun kimin nə hüququ var ki, ona adından danışsın ki, xidmət evdir. Xidmət, necə xidmət evi? Xidməti hərbiçiyə xidmət evi verirlər. Mən orduda qulluq eləmişim, ona görə bilirim. Məsələn, bir ölkədən başqa ölkəyə keçsən də, onu təhvil versən, gəlirsən, burada alırsan. Bu, Azərbaycanda yaşayır. Buna ev verilib, ailə üzvlərinə ev verilib. Burada yaşayır bu insan. Sənə nə haqqın var ki, sən deyəsən ki, bu evlər xidmətdir. Bu evlərin hamısı onların haqqa nəs qismətidir. Siyavuş bəyəm, dünyanın heç yanında jurnalistlərə ev vermirlər. Necə olur ki, Azərbaycanda jurnalistlərə ev verirlər? Azərbaycanda jurnalistə də ev verirlər, artistə də ev verirlər, mədəniyyət xadiminə də ev verirlər, kino çəkənə də ev verirlər. Və unikal dövlət budur. Olmazmı ki, iqtisadiyyatı elə formalaşdıraq ki, o sadaladığınız kəsimlər hər kəs özü evini qazansın? Bilirsiniz, məsələn, Amerika nə vaxt qurub? 250 ildən artıqdır da. Azərbaycan 25 ildir müstəqil. Ona kimi də Azərbaycanın bir dövlətçiliyə ənənəsi var idi, sovetlərin tərkibində və hətta ondan qabaq da? Onun var idi, amma o vaxtı kim ala bilirdi? Ya mənzil, növbəyə düzüldü, 30 il çəkirdi ən azı. O evi, evi alanda artıq dünyasını dəyişirdi həmin üçün. Siyavuş bəyəm, başqa bir şey də soruşum. Bu günlərdə sizin çox müzakirə olunan fikirlərinizdən biri də Azərbaycan qəzətini... Bu məsələni biz bağlamışıq. Bəxtiyar Sadıqovla mən dostam, qardaşım. Vəssalam. İkimiz danışdıq, bu məsələ bağlandı. Oldu, təşəkkür edirəm, Siyavuş bəyəm. Sağ olun.